Və Kamilo Duran'ın toxunuşuyla maç başladı. Koxalski. Təzyiq var burada indi arazlaşan futbolçulardan. Simakala top ələ geçirir. Ötürməsi. Koxalski. Heç nədən burada. Qarabağın qapısı qarşısında kifayət Kirvan baxırıq təkrara. Koxalski Medina'ya ötürür. Simakala əla işlədi burada. Zubir yayınır burada. Cərimə meydançasından artıq qapı qarşısında ötürmə Zubir'dən. Leandro. Montiel. Uzun ötürmə gəlir. Qarabağın İspan futbolçusundan çatdırır özünü Adday. Cərimə meydançasında Zubir top istəyir. Adday çəkdi. Ötürməsi Durana doğru zərbə. Növbəti gün zərbəsi olacaq. Ülkəli həmlə Qarabağdan Emanuel Adday burada. Sürəti sayəsində topa çatdı. Ülkəli vəziyyət olabilir ki var idi. Bu da Duran'ın zərbəsinin təkrarı. Aha burada əl. Bəli, Slavik Alxasovun əlinə dəymişdi top. Dinamikada bu görünmədi amma bəli. İşinə ehtiyacı var. Bax bu topun ayaqdan çıxdığı an ardından Duran'ın zərbəsi. Maraqlı ki, Duran'ın üzünü də bir etiraz olmadı. Görmədi məncə. Rəşad Əhmədov gedir özü monitora baxmağa. Demək ki, Slavik Alxasovun zərbəsindən sonra top qapı istiqamətində hərəkət edirdi. En azından meydandan çıxmırdı. Rəşad Əhmədov, qərar penalti. Slavik Alxasov bu penaltinin bu mövsüm hiç səsləndi. Montiel. Zərbə və gol. 1-0. Qarabağ hesabı açır. Tony Montiel mövsümdə 3-cü golunu vurur. Araz Naxçıvan qapısına 11-ci golunu vurur. Cristian Avram topun istiqamətini tuta bilmədi. Aldada bildi qapıçını Montiel və erkən gol. Qarabağ hesabda irəli çıxarır. Çatdırır, Koyun yanındadır. Ötürmə cərimə meydançasında zərbə qapı istiqamətinə. Keytadan və top imkan vermədi. Bəxtiyar davam edir. Qarabağ Elvin Cəfərquliyevlə. Elvin Cəfərquliyev əla yayındı. Ötürməsini edir. Başla zərbə Kamilo'dan və nəzarət etməyə davam edir. Leandro Andrade. Leandro geriyə pas. Bir neçə dəfə müxtəlif futbolçuların zərbə vurmaq şansları oldu, amma heç biri zərbə indirmədi. Zubir. Kamilo Duran. Kamilo. Keçdi Nunonu. Kamilo Duran. Kamilo qapı qarşısında və top qapıdadır. Leandro Andrade son toxunuşunu etdi. Kamilo Duran yarattı burada. Leandro Andrade. Təkrara baxırıq. Bəli, son toxunuşu məhz Leandro Andrade edir. Əla oynadı burada Kamilo Duran, Rodriguez'e qarşı. İti ötürmə qapı qarşısına və uzun ötürmə keçmir. Montiel. Montiel özü gedir. Montiel. Montiel. Montiel ötürməni verir. Leandro! 3-0. Dubl edir Leandro Andrade. Bu dəfə Montiel'in uçların iştirakıyla ardıcıl hücumlar həyata geçirir. Montiel burada. Əla. Keçidlə yadda qalır. Həqiqətən möhtəşəm texnikası, möhtəşəm plastikası var. Tony Montiel. Keita. Daha doğrusu Simakala. Simakala. Özü gedir. Ötürmə verə bilmədi. İtirərək topu da itirdi. Kamilo Duran. Duran təkbirləşdi. Demiyorlar ki Duran. 4-0. Bir ötürmə. Çalışda da görək. Oyundan kənar vəziyyət var idi mi burada? Baxılacaq epizoda. Zənnimcə biraz sanki Rahildən daha irəlidə idi Kamilo Duran. Özünü çatdırdı Rahil, amma Duran lazım olan məsafəni saxladı. Burada hər şeyi gözəl etdi.
gözəl icra etdi. Bu epizodu Camilo Duran. İndi gəlin gözləyək. Yekun qərarı. Doğru. Ötürməsi. Oynakar vəziyyət. Bəli. Rəşad Əhmədov qərarını verir. Və bu onun ilk hissədə verdiyi son qərar oldu. İlk hissə yekunlaşdı. Qarabağ 3, Araz Naxçıvan 0. Fasiləyə ayrılaq. Bir neçə dəqiqədən sonra sizinlə görüşəcək. Bu da Montiel və Zubir irəli xəttdə cinahlarda Adday və Leandro və uzaqdan zərbə indi Qarabağın qapısına doğru. Koxalski topu tutur. Daha doğrusu Patrik Andrade'yə. İndi isə topu Leandro Andrade'dədir. Leandro Andrade qapı qarşısına Avram uzaqlaşdırır. Emanuel Adday və çox böyük potensial olduğu bəlli idi. İndi Elvin Cəfərquliyev irəliləyir. Ötürməsi qapı qarşısına qəbul edir topu burada. Leandro amma zərbə tirdən qaydır. Daha bir fürsət var. Camilo Duran zərbə. Duran idi zərbəni endirən. Daha bir fürsət Adday və top qapının yanına. Burada yenə Varda nəyəsə baxılacaq. Gəlin təkrarı izləyək. Camilo Duran qəbul etdi. Zərbə və tirdən qayıtdı. Gəlin bu rakursdan baxaq. Bəli. Tirdən qayıtdı. Bikalyo. Koxalski burada risk edir. Və sol canaha dəqiq götürmə. Bruno. Bu isə Koxalski'nin epizodunun təkrarı. Pasla başladı. Montiel. Adday. Keçə bilmir. Top gəlir Zubirə. Abdullah Zubir. Yerlə ötürməsi. Medina buraxır. Zərbə Bikalyo'dan. Adday yerdə qaldı. Bu epizodda ayağını əzdilər. Mübarizə zamanı və Rəşad Əhmədov gözləyir. Charles Boli, Yusuf Paro. Adday burada ötürmə verdi. Addayın fikri də əslində ötürmə vermək idi. Ötürməni verdi Zubirə. Sadəcə ötürməni verdikdən sonra Arazdan sonra şunun ayağını əzdi. Görək qərar. İlkin qərar nədir? Rəşad Əhmədov. Və növbəti penalti. Duran. Zərbə və 4-0. Camilo Duran. Dəqiq. Qarabağ ilk hissədə olduğu kimi ikinci hissədə də penaltidən fərqlənir. İlk qolu, hissənin ilk qolunu penaltidən vurur. Edir artıq bu dəqiqəyə. Demçenko biz izləyirik Qarabağın hücumunu. Dani Boltun zərbəsi dirəkdən qayıdır. Adday geridə. Boş idi qapı. Dani Bolt. Zubir. Montiel. Montiel çəkdi biraz geri. Adday ilə oynadı. Adday çəkdi o da amma zərbəsi alınmadı. Gəldi Qarabağ. Da yayındı Bəxtiyardan. Emanuel Adday. Və yenə bir qədər gözləməli Bəxtiyarın. Cinahda yaxşı oynadı Camilo Durana qarşı. İndi Araz Naxçıvanın hücum cəhdi. Uzun ötürmə irəli. Patrik Andrade ilə Elvin Cəfərquliyevin mübarizəsi. Elvin sona qədər oynadı. Amma Patrik Andrade təslim olmur. Andrade'nin zərbəsi birdən qayıdır. Zodu öncə Elvinlə mübarizə apardı. Sonra Medina büdrədi və Andrade nəticədə qapıya zərbə endirdi.
olmuşdu. Əlbəttə bu gol qeydə alınsaydı Andrade'nin Medina'ya qarşı qaydanı pozmadığı məsələsinə də baxılacaqdı. Çünki fikir verirsiniz, ayağa azca toxunuş var idi. Və nəticədə qapı dirəyindən qayıtdı. Montiel mərkəzlə irəliləyir. Montiel bitirməsi, top qaydır ona. Montiel yenə Musaya doğru və 5-0. Növbəti asist Konya Montiel'dən. Yenə də 5 gol keçirir. Araz Naxçıvan qapısına Qarabağ. Görün necə gözəl oynadı Montiel. 2 dəfə topu ötürdü Musa Qurbanlıya. Bu incə ötürmədən sonra isə Musa Qurbanlı topu qapıdan keçirdi. Piccalio. Duran topu bırakır Montiel üçün, əla oynadılar. Camilo Duran 6-0. Daha bir gözəl kombinasiya izlədik Qarabağ futbolçularından. Montiel və bu da Montiel'in bugünkü oyunda 3-cü asisti. Möhtəşəm anlaşma futbolçular arasında və Araz Naxçıvan müdafiəsi burada sadəcə hadisələri izləməklə kifayətləndi. Araz Naxçıvan isə artıq 13-də Karvanı qəbul edəcək. Və Rəşad Əhmədov bu maçın final fitini bitirir, səsləndirir, maçı bitirir. Bir dəqiqə belə artırmadan Qarabağ Araz Naxçıvan qarşılaşması meydan sahiblərinin 6-0 hesablı qələbəsi ilə başa çatır.